Bugün gözəl bayramlı və Əfqan Muxtarlı ilə görüşmək üçün Bakısında tərsanasına getdim. Təxminən saat 11 radələri idi. Əvvəl hər şey qaydasındaydı və sənədlərimin üzərinə yazdılar ki, mən gedim gözəl bayramlı ilə görüşüm. Sənədləri yazan xahiş elədi ki, rəis mənlə görüşmək istəyir, görüşməzdən əvvəl rəis ilə görüşüm. Ancaq rəisin yanında adam olduğuna görə görüşə bilmədim və getdim istintaq otağına, gözəl bayramlı və Əfqan Muxtarlığını çağırdırdım ki, istintaqçılar, Ədliyyə Nazirinin işçiləri, təzxanan işçiləri onları gətirsinlər görüşə. Təxminən bir 40 dəqiqə, 50 dəqiqə gözləyəndən sonra yenidən dedilər ki, bəs rəis görüşmək istəyir. Mən qalxdım 2-ci mərtəbəyə və rəis dedi ki, rəis mavinindən görüşüb. Rəis mavin bildirdi ki, yuxarıdan icazə vermirlər ki, onlar müstəntiqlə əlaqə saxlayıb, yalnız müstəntiqlə razılığı olduqdan sonra görüşə icazə verə bilərlər. Mən bildirdim ki, mən həm istintaq sənədlərində, həm də məhkəmənin qərarında adım var və göstərilib mənə görüş verilməlidir. Həmişə də görüş verilib, hətta gözəl bayramından bundan əvvəl də istintaq təhsilxanasında görüşmüşəm. O bildirdi ki, yəni bu onlarlıq deyil, görüşə icazə vermirlər. Biz bununla bağlı məhkəməyə şikayət edəcəyik, həbsdə saxlanılan şəxslərin hüquqlarının pozulduğuna görə. Gözəl xanımla görüşmüsünüzmü heç? Bundan əvvəl. Gözəl xanımla keçən həftə görüşmüşəm. Nə ehtimal eləyirsiniz ki, görüşməyə imkan verilməyə? Görüşməyə imkan verilməməsi birincisi onları ümitsiz vəziyyətə salmaq, yəni müdafiəsiz qoymağa yönəlib. Həm də ehtimallar artıq ki, onlara qarşı qanunsuz hərəkətlər edilibdir və bu qanunsuz hərəkətlərin ictimailəşməsinin qarşısını almaq üçün vəkilə görüş vermirlər. Məhkəməyə nə vaxt müraciət edəcəyik? Sabah məhkəməyə müraciət edəcəyik. Artıq hazırlamışıq məhkəmə nəzarəti qaydasında şikayəti Sabunçu rayon məhkəməsinə. İşin Dövlət Sərhəd Xidmətindən alınıb baş prokurorluğa verilməsi nələri vəd edir? Yəni deməli, bu alınıb baş prokurorluğa verilib və çox güman ki, bu əvvəldən belə planlaşdırılmışdı və AXCP ilə bağlı qaldırılmış digər işlə bir yerdə araşdırılması gözlənilir. Yəni, bir icraatda birləşdirə bilərlərmi işi? Hələ ki, rəsmi qərar təqdim eləməyiblər, ancaq bütün ehtimallar ona yönəlir. Əfqan Muxtar ilə görüşmüsünüzmü heç? Əfqan Muxtarı ilə bugün getmişdim görüşməyə, görüşə icazə verməyiblər. Sabah məhkəməsi olmalıdır, həbsdən verdiyim apellyasiya şikayəti üzrə məhkəməsi, yəqin ki, sabah görüşəcəyik.